Salam əziz tələbələr, bu bölümümüzdə də artıq Work in Progress-də Closing Inventory-mızın valuation-ını tapacaq. Yəni, bildiyiniz kimi, bundan əvvəlki bölümlərdə biz deyirdik ki, bizim Work in Progress-də nə əvvələ balans var, nə son balans var. Gələn bütün materiallar və labor-da tam şəkildə istifadə olunub və nəticələrin üzərində, yəni bizim çıxartdığımız production-da istehsal etdiyimiz unitlərin üzərində oturub. Tam şəkildə hamısı. Lakin elə ola bilər ki, bizdə prosesin sonunda tamamlanmamış işlər olsun və tamamlanmamış işlər varsa, biz onu necə value eləməliyik, necə dəyərləndirməliyik, artıq bu bölümümüzdə görəcəyik. Valuation, valuing, closing, work in progress-də. Gələn bölümlərimizdə də artıq opening inventory-nin valuation-ını görəcəyik FIFO və weighted average cost of metodla. İlk öncə introduction bölümündən başlayaq. Deyək ki, məsələn, sizdə artıq burada istifadə edəcəyiniz bir təzə term var ki, bunu öyrənməlisiniz. Equivalent unit. Equivalent unit artıq bizdə, deyək ki, 200 ədəd bizdə closing inventory varsa və deyiriksə ki, burada 50% tamamlanıb bunun üzərində iş, artıq labor və overhead üçün və yaxud da ki, hansı costing üçün, deyirik ki, həmin costing üçün 50% deyiriksə 200 ədəd üçün, artıq burada 100 ədəd equivalent unitdir. Bu, yəni bu costingin düşəcəyi unit sayı 100 ədəddir. Biz costingləri ədəd başına görə hesablayırıq və deyirik ki, bu cost neçə ədədə düşməlidir, neçə ədədin arasında bölüşülməlidir. Bunu hesablamalıyıq ilk öncə və biz də hesablarımızı ona görə tapırıq. Məsələn, deyək ki, burada da görəcəksiniz, direct materialsı bu bölümdə yəni 100% olaraq istifadə olunmuş kimi hesablayacaq. Lakin direct labor və production overhead-i isə neçə faiz istifadə olunubsa, onları bizdə misallarda yazacaq. Deyəcək ki, məsələn ki, 50%-dirsə, o zaman direct labor və overhead-ə görə biz 50%-li equivalent unit-i tapacaq. Closing inventory əgər bizdə deyək ki, 100 ədəddirsə, bu Closing work in progress deyək. Closing work in progress-də 100 ədəd hələ tamamlanmayıb və bunun üzərində tamamlanmamış iş, yəni işçilik, labor və production overhead nə qədər oturmalıdır? 50% oturmalıdır. Yəni 50% tamamlanıb burada işlər. O zaman bizdə burada 50 unit üzərində hesablanacaq. 50 unit üzərindən hesablanacaq. Bu 50 unit bizdə equivalent unitdir. Units. Bunu misal üzərindən də görək, step by step, yəni mərhələ-mərhələ onu necə eləyirlər, onları görək. Yəni mərhələləri görək ki, onları da misallarda istifadə edəcəksiniz. Step 1-də equivalent unitlərin statement-ini qurursunuz. Məsələn, material su üçün deyirik ki, bütün materiallar istifadə olunub. Yəni, tamamlanmamış işlərdə də bütün materiallar istifadə olunub, tamamlanmış işlərdə də bütün materiallar istifadə olunub. Yəni, elə ola bilər ki, yəni materiallar istifadə olunmamışsın, Closing inventory-də. Bunu artıq misallarda sizə deyəcək. Əgər desə ki, 80% istifadə olunub, o zaman equivalent unit-i closing inventory üçün 80% dərəcəsində tapacaq. Lakin buradakı misalda deyək ki, bizə deyib ki, 100%-dir. 100%-dirsə, o zaman bizdə equivalent unit output üçün 800-dür, closing inventory üçün də, closing VIP üçün də 200-dür. Burada inventory deyirəm, çünki VIP özü də, process accountu özü də bir inventory accountdur. Finish goods-a qədər. Yəni, bizdə nə idi? Raw material inventory var idi, VIP inventory var idi, bir də finished goods və spare parts inventory var idi. O, spare parts production-dan əlaqəsi yoxdur. Production-dan əlaqəsi olan bu 3 inventardır, inventar növüdür. Yəni, raw material-dan keçir proseslərə, proseslərdən keçir finished goods-a. Bu proses accountlarda bir çox proseslərimiz olduğuna görə, yəni, birdən çox proses accountu ola bilər, proses 1, proses 2, belə gedə bilər. Deyək ki, bir prosesdəyik, yəni work in progress-dəyik. Work in progress-də artıq closing inventory-nin dəyərləndirməsini eləyirik və deyirik ki, bizdəki bu 200 ədəd closing VIP, proses 1-də deyək ki, 200-ün üzərində labor və overhead 25% tamamlanıb. 25% tamamlanıbsa, 200-ün 25%-i eləyir 50 ədəd və bizdə 50 ədəd equivalent unitdir. Equivalent unit 50 ədəd olduğuna görə output-da da 100%-dir, yəni 800. Toplam 850 ədəd arasında bölüşülməlidir labor overhead cost-u. Artıq cost per unit-i tapanda həmin cost-u böləcəyik 850 ədəd arasında. Burada da gördüyünüz kimi.
2850 bizdə deyək ki, labor və overhead kostudur. Onu da böllük 850 ədədir. Bunu heç bir yerdə verməyib. Sadəcə burada step by step nələr eləyirik, ona izah eləyirəm. Artıq misalları eləyəndə orada görəcəksiniz. Və ədəd başına düşür 3.35. Artıq closing inventarımızı hesablayanda 3.35-ə vuracaq 50-ni. Və 200-ü də vuracaq 6.2-yə. Orada da closing inventarımızın value-sunu tapacaq. Üçüncü stepdə, ikinci stepimizdə danışdıq. Üçüncü stepdə də artıq valuation-ı eləyirik. 800 ədədi vururuq 6.2-yə. Burada tapırıq 4960 materialsdan düşür output-a və 2682 də 800 ədədi equivalent unit-dir çünki 800 ədədi 3.35-ə vuranda 2682 dollarda output-un üzərinə labor və overhead-dən düşür və toplam output-umuz 7642-dir. Bəs bizim closing-imiz nə qədərdir? Dedik ki, material hamısı istifadə olunub bu closing VIP üzərində və ona görə də 100% olaraq equivalent unit tapdıq burada, 200-ün 200-ə və ona 6.2-yə vurduğumuzda eləyir 1240 materialdan gələn cost. Bir də equivalent unit olaraq 50-ni vururuq 3.35-ə, o da eləyir 168 dollar. 168 dollar və toplam bizim kostumuz elədi 1408. Yəni, bizim closing inventarımız 1408-dir. Gördüyünüz kimi, burada 1000 unit üçün material gətirdik. Burada 1000 unit üçün edirik bunu. 1000 unit üçün material və labor xərcimiz çəkmişik. Burada labor xərcimiz hansı nə qədərsə unit üzərində olub-olmadığını demirik. Lakin biz artıq closing inventarımızı hesablayarkən artıq onu bilirik ki, məsələn, closing inventar üzərində nə qədər faiz istifadə olunub, nə qədər kost oturmalıdır, output-un üzərində nə qədər kost oturmalıdır. Bu, equivalent unit metodu ilə hesablayırıq. Finish goods-umuz buradan gəlir bura, 7642, 800 ədədi üçündür bu və 200 ədədi üçündə 1408. Artıq 1408, 200 ədəd burada 25% tamamlandığına görə gələn periodda da böyük ehtimalla 75%-di onun üzərində işçilik və overhead oturmalıdır. Artıq demək olar ki, bizdə sadəcə işçilik qalıb və production overheadlər, yəni digər işlər, rentlər falan bunların kostları oturmalıdır. Burada hər halda işçilik üzərindən götürürük və onun üzərində biraz da işçilər işləyəndən sonra gələn periodda artıq bu da tam şəkildə finished goods-a gedəcək, tamamlanmış işlərə gedəcək. Burada bir misalımız var. O misalda deyir ki, bizdə how many equivalent unit were there closing VIP? Closing VIP-mizdə nə qədər equivalent unit var? Biz birinci tapırıq. Görürük ki, 8000 bizdə 100% olaraq artıq finish goods olduğuna görə bunun üzərindən gedəcək. 52000 bizdə xərci var. 52000 xərc artıq finish goods-un üzərinə düşüb. Biz burada artıq per unit nə qədər olduğunu tapacaq, ondan sonra 7150-dən onu böləcək. Yəni, həmin o per uniti böləcək və equivalent uniti tapacaq. 52000 əgər oturubsa 8000 unitin üzərinə, o zaman unit başına nə qədər düşür? 52000-i bölürük 8000-ə və burada biz kalkulyatordan həmişə istifadə etməliyik. Burada tapırıq ki, 6.5 dollar. 6.5 dollar per unit bizdə cost düşür. Input-un costu. Input bizdə materialdır ya da ki, labor-dır, fərq eləmir və deyirik ki, burada 6.5 unit per unit düşür. Niyə deyirəm bunu? Çünki bu 8000 üçün equivalent uniti bu 8000-in 100%-dir. Finished goods-dur bu. Yəni burada yarımçıq iş yoxdur. Biz sadəcə bizdən soruşulan nədir? Bu closing VIP 2000 olmasına baxmayaraq, burada equivalent unit nədir? Burada böyük ehtimalla bir equivalent unit var. Və biz tapdıq ki, 6.5-dirsə bir unit üçün, o zaman 7150 hardan neçə unit üçün gəlib? Biz equivalent uniti 6.5-ə vurub 7150 tapmışıq. O zaman deyirik ki, 7150 dollar bölürük 6.5-ə. Burada da tapırıq ki, burada da tapırıq 1100 unit. Yəni, bizdə 1100 unit olub, yəni 1100 unit üzərində equivalent unitdir, 1100 uniti üçün hesablanıb və 6.5-ə vurmuşuq və 7150 tapmışıq. Bizim cavabımız burada B variantıdır.
Bu 1100 unit də burada faiz dərəcəsində tapa bilərik. 1100 uniti böldüyümüzdə 2000-ə deyirik ki, 55%-lik iş görülüb. Yəni closing inventory-də inputun xərci 55% düşür. 55%-lik burada iş görülüb. Artıq qalan 45%-i gələn periodda görüləcək. Burada digər bir sualımız var, question-ımız. Gəlin o question-ı da birlikdə eləyək. Ashley Co. operates the process costing system. Following details are available process 2. Process 2-yə əsasən hesablanır. Materials input at the beginning of the process 12.000 kilogramdır. Yəni, bizdə prosesin əvvəlində 12.000 kilogramlıq işçilik olur. Bura yazıram process account-unu. Inputumuz 12.000 kilogramdır. 18.000 dollarlıq materialdır. Materials. Materials və labor və overhead isə 28.000-dir. Bizdə burada totalda nə qədər xərc olub? 18.000 plus 28.000. Toplamda 46.000 iş görülüb. İndi bizdə də closing-də artıq toplam, yəni kredit tərəfdə də 46.000 olmalıdır. İndi gəlin bunların output-u nə qədərdir, closing inventory-si nə qədərdir, onları tapaq. 10.000 kilogram were completed and transferred to the finished goods. Bizdə finished goods 10.000 kilogramdır. Və dollar olaraq nə qədər buna kost düşməlidir, onu tapacaq units. Dollar olaraq nə qədər düşməlidir və closing inventory-də, closing VIP-də bizdə nə qədər olmalıdır? Əgər 12.000 kilogram prosesi qoyduqsa, 10.000-də bizdə finish goods-sa, closing-də əlbəttə ki, 2.000 olmalıdır. Yəni, gələn perioda gedən kilogram sayı. 2.000 kilogram. Bəli. Equivalent unitləri tapaq, indi burada 60% were complete regard of the labor and overheads. Deməli, burada bizdə biz görürük ki, material su üçün 100% olaraq bitib onun üzərindəki işlər. Closing inventory-ni, yəni closing VIP-nin üzərindəki işlər 100% olaraq bitib. Bizə ayrıca artıq verir ki, 60% complete olub labor və overhead. O zaman deyirik, əgər bizdə finished goods 10.000-dirsə və closing VIP 2.000-dirsə, bizdə material su üçün equivalent unit nə qədər olmalıdır? 100% olaraq hesablayırıq burada ikisində və deyirik ki, 10.000 finish goods üçün, 2.000-də closing VIP üçün. Labor və overhead üçün isə equivalent unit artıq 60% closing üçündür. Finish goods üçün isə 100% olaraq hesablanmalıdır. Və 10.000 finish goods üçün equivalent unit 60% üçün isə artıq 2.000-i vururuq, 60%-ni tapırıq. 2.000-in 60%-i eləyir 1.200 ədəd. O zaman biz deyirik ki, labor və overhead xərclərimizi 11.200-ə böləcəyik. 11.200-ə böləcəyik və labor və overhead-in per unit nə qədər düşdüyünü artıq orada hesablayacaq. İkinci stepimizdə də necə idi? Artıq materials-ı deyirik ki, materials xərcimiz 18.000-dir və 18.000-i biz 12.000-ə böldüyükdə, 12.000 kilograma böldüyümüzdə per kilogram nə qədər olur? 18.000 bölünsün 12.000 kilogram. Deyirik ki, 1.5 dollar per kilogram. Labor və overhead üçün isə 28.000 dollar xərcimiz var idi. 28.000 dollar xərcimiz var idi, lakin equivalent unit 11.200-dür. 11.200-dürsə, equivalent unit başına nə qədər düşməlidir? 28.000-i bölürük 11.200-ə. 11.200-ə bölürük və deyirik ki, 2.5 dollar, yəni equivalent unit başına. Və deyirik bizdə FG üçün və closing VIP üçün nə qədər material xərci düşməlidir?
Nə qədər labor and overhead xərci düşməlidir? Onu tapaq. Material xərci üçün artıq 10 mini əgər biz 1.5-ə vursaq, 15 mini finish goods-a düşəcək, 3 mini isə closing VIP-yə. Niyə? Çünki 2 mini 1.5-ə vurduğumuzda 3 mini eləyəcək. Toplam 18 mindir əlbəttə. Biz bu 3 min plus labor overhead-i closing VIP-yə yazacaq. Bəli, labor and overhead üçün də 10 min yenə 100% olaraq hesabladıq və 28 mindən tapdıq ki, kilogram başına 2.5 hesablanmalıdır. 10 min də 2.5-ə vursaq, deyirik ki, 25 min finished goods-a düşən xərcdir labor və overhead-dən. Lakin, closing VIP üçün isə 1200-ü vururuq 2.5-ə və deyirik ki, 3000 də bura düşür, toplam 28 mindir və totals da burada yazıram, totals. Finish goods üçün 40 min, closing VIP üçün isə 6000. Yazıram burada 40 min finish goods-da, 6000-də closing VIP-yə düşən xərcdir. Və toplam 46 min bizdə kredit tərəfdə balans alındı. Artıq bu closing VIP gələn periodun process accountunun debit tərəfində opening inventory olaraq yazılacaq. Burada videomuzun sonuna gəldi. Gələn videomuzda artıq valuing opening work in progress FIFO metodunu keçəcəyik. Hələlik.